əhvalları əladır. Bir dəqiqə hal-hazırda bizim döyüşçü yoldaşlarımız qabaqdadırlar. Biz də döyüşmüşük. Mən evdəkilərə, öz ailəmə və döyüşçü yoldaşım ailələrimə deyirəm ki, heç nədən narahat olmasınlar. Hər şey yaxşıdır. Bizim ordumuzu gören Ermeni dağları hamısı kaçır. Yani her şeylerin turnuluyup teknikalarını, toplarını, silahlarını turnuluyup kaçırlar. Hiç ses, yani Azerbaycan ordusunun gücünü gördüler ki Azerbaycan ordusu neye kadir olduğunu. Gedirik yavaş yavaş Qabağa. İnşallah tezliyle bu meseleyle onlardan inşallah. Qarabağdan inşallah. Qohuma, əqrabana, sevdiklərinə nə deməsin? Hamısına diləm narahat olmasınlar, hər şey Allahdır. Sağ salamatçılıqdır. Salam söyləyir, sən də yəni? Əlövç salam, hamısına salam söyləyirəm. Eşk olsun sizlərə. Sağ ol, qardaş. Təqdim edin özünüzü. Baş niyyətinə Allah hediyə, Şamar ağamız oğlu. Buradan bütün Azərbaycan xalqına öz salamlarımı çatdırıram. İnşallah Allah Taala'nın köməklə işğal olmuş bütün rayonlarımız yaxın zamanlarda özümüzə qayıdacaq. Tımaylı rayonundan gəlmişəm döyüşə, hal-hazırda döyüşdüyü, ön cəhvədən düşmüşük, indi birazdan qalxacaq döyüşə, hər şey yaxşıdır, hər şey qaydasındadır, biz düşməni məhv edəcəyik tez bir zamanda. Salam deyirəm anama, atama, qardaşıma, hamısına salam deyirəm, yəni sağ salamat, geri qaydacaq. İnşallah, Allah sizləri qorusun. Çox sağ olun, çox sağ olun. Eşk olsun Azərbaycan olsun. Eşk olsun Azərbaycan olsun. Özünüzü təqdim edərdiniz. Salam, Ömərov Zaur, Balakən Vayankamatından. Zaqtala Balakən uşaqları burada. Bu günlərim Azərbaycan gəncliyi yeni bir tarix yazır. Allaha şükür, görürük ki, erməni qaçıb gedibdir. Zəfər bizləndir, biz onu bilirik. İnşallah Şuşada, Qarabağ, Azərbaycanın nə qədər ki işğal olunmuş ərazisi varsa, hamısı bizimlədir. Bizim olasıdır. Əsgər Babazadə Orxan, İsmaili rayonu bayankamatı və səfərbərliyi ilə gəlmişəm və bu günlərim mən burada olmağımla həqiqətən də qürur hissinə duyuram və son nəfəsimə qədər də hətta qanun bahasına olsa belə vuruşacam. Qartalımızın, yəni xəritəmizi tam olaraq birləşdirək. Gizir Lələyev Elşad. Elşad necədir vəziyyət? Yaxşı, ürəyin istəyən. Yaxşıdır, yaxşı olmasa bunu gətirənməzdik. Deməli bu taq bizimdir. Onların deyil, bu tanklarla da biz onların üstünə təzdən getməliyik. Zəhbənin bu istiqamətindən Azərbaycan Dövlət Televiziyasının əməkdaşı Anar Şualı da hal-hazırda gördünüz ki, tankın üstündə cəhbə ərazisindən gəldi. Anar, qabaqda vəziyyət necədir, təəssüratları necədir, buyur. Təəssüratlarımı inanırsız sözlə bildirə bilmirəm. Möhtəşəm Azərbaycan əsgəri, silahlı qüvvələrimiz möhtəşəm işləyir, düşmənin layiqli cavabını verir. Gördüyünüz kimi düşmən tankı Azərbaycanda da artıq, Azərbaycan silahlı qüvvələrindədir və öz tanklarını özlərinə qarşı istifadə edəcəyik. Eşq olsun Azərbaycan televiziyasına ki, Azərbaycan tamaşaçısını daim cəhbədən xoş xəbərlərlə, müjdələrlə verməkdə davam edir.